Slovakiyanın qərbindəki Bratislava şəhəri Azərbaycanın baş dəmir yolçuları üçün xüsusilə cəlb edicidir. Azərbaycanın dəmir yollarında itmiş nə axtarsanız, Bratislavada tapa bilərsiniz. Məsələn, burada onluğumuzun 7-ncisi Azərbaycan dəmir yollarının keçmiş rəhbəri, sabiq nazir müavini. Nazir müavinin keçmiş müavini. Keçmiş olan bu nə olur? Nazir elə, keçmiş nazir. Olsun elə, keçmiş nazir. Arif Əskərovun çırpışdırdıqlarının izlərinə rast gəlmək, oğlanları Elnar və Ürfan Əskərovların sorağını eşitmək mümkündür. Arif Əskərovun gül balaları bu ölkəyə hələ 2007-ci ildən ayaq açıblar. Bratislava Ərazi Ədliyyəsinin reyestr məlumatlarına görə 2007-ci il iyulun 13-də Ürfan Əskərov, Bratislava sakini Elçin Qasımov və Elvin Süleymanovla birlikdə Elorel Trans şirkətini qeydiyyatdan keçiriblər. Həmin vaxtlar Arif Əskərov Azərbaycan Dövlət Dəmir Yolunun rəisidir. Şirkətin nizamnamə kapitalı Slovakiyanın o zamanki pulu ilə 200 min kron, yəni 6639 avro təşkil edirdi. Elçin Qasımov Azərbaycanın Bratislavadakı fəxri konsulu əslində yüksək çinli məmurlara şirkətlər açmaqda, onları idarə etməkdə yardım edən Cəlal Qasımovun oğludur. Cəlal Qasımov özü 1974-80-ci illərdə Bratislavada texniki universitetdə oxuyub, Slovak dilini mükəmməl bilir. Onun tövsiyələri və dəstəyi əsasında məmurlar Azərbaycandan bu ölkəyə xeyli vəsait çıxarıblar. Elorel Trans şirkətini uzun müddət Cəlal Qasımov özü və xanımı Marina Qasımov idarə edib. Arif Əskərovun oğlunun digər şərikinin isə uzun illərdən bəri Azərbaycan Dövlət Dəmir Yolunda müavin işləyən Əlrıza Süleymanovun oğlu olduğu güman olunur. Arif Əskərov 2009-cu il mayın 16-da digər oğlu Elnar Əskərovu şirkətə ortaq gətirir. Bu, həmin Elnar Əskərovdur ki, 2008-ci ilin əvvəllərində təhsil aldığı İngiltərənin York Universitetində saxtakarlığına görə ifşa olunmuşdu və bütün İngiltərə mətbuatı bu biabırçılığı müzakirə edirdi. O zaman Arif Əskərovun oğlu özündən 11 yaş böyük olan bank işçisini 20 min funt sterling müqabilində öz əvəzinə imtihanı keçirmişdi, amma bu saxtakarlıq baş tutmamışdı. Hamını aldadı bax, uşaqda fərasətə bax, mala dəssənə. Maraqlı olan daha bir fakt ondan ibarətdir ki, keçmiş baş dəmir yolçunun İngiltərəyə oxumaq dalınca gedən oğlu hələ 20 yaşında bu ölkədə şirkət sahibi olub. Belə ki, Elnar Əskərovun adına 2005-ci ilin 13 aprelində Londonda Trilos Limited şirkəti qeydiyyatdan keçirilib. Onun Astara Transit Terminal Limited adlanan şirkəti faktiki olaraq Türkiyə vətəndaşı Cavid Kamil və İngiltərə vətəndaşı David John Lofton tərəfindən idarə edilir. Arif Əskərov 1 fevral 2011-ci il tarixinə qədər bu şirkət vasitəsilə Azərbaycan üzərindən yükdaşımalardan böyük pullar əldə edib. 2017-ci ilin əvvəlində Nəqliyyat Nazirliyi ləğv edildikdən sonra nazir müavini postunu itirən Arif Əskərovun oğulları Elorel Trans şirkətini həmin ilin noyabrın 16-sında tərk edirlər. Əvvəlcə Cəlal və Marina Qasımovların adına keçirilən şirkətin 2018-ci ilin aprelin 4-dən faktiki olaraq yeni sahibi ortaya çıxır. O, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbərliyində təmsil olunan bayaq adını çəkdiyimiz Hicran Valehovdur. Arif Əskərovun daha bir oğlu Azər Əskərov da atası nazir müavini olanda Londonda şirkət açıb. Cambridge Universitetində beynəlxalq əlaqələr üzrə magistr təhsili alan Azər Əskərov Aztex Limited şirkətini qeydiyyatdan keçirib. Bu şirkət də Arif Əskərovun vəzifəsinə xitam verildikdən az sonra 2017-ci il sentyabrın 26-sında ləğv edilir. Əskərovlar 2 ilə yaxındır ki, şirkətlər qarışıq qeybə çəkiliblər.